Aztelekom Məhdud Müəssisəli Cəmiyyəti Abşeronun qəsəbələrində və Xırdalan şəhərində, həmçinin Binəqədi rayonunun Sulutəpə və Çiçək qəsəbələrində Cipon texnologiyası əsasında fiber optik şəbəkə yaradıb. Aztelekom Məhdud Məsuliyyətli Cəmiyyəti Abşeron rayonunun 99% ərazisini yüksək sürətli internet xidmətləri ilə əhatə eləyib. Hal-hazırda 146 minə yaxın ev təsərrüfatı və biznes subyekti geniş zolaqlı xidmətlərlə əhatə olunub və 50 minə yaxın abunəçi var, yeni qoşulmalar davam edir. Cipon xidmətinin təminatı istiqamətində təqdim olunan yüksək sürətli internet dedikdə, burada 100 megabit saniyədən 250 megabit saniyəyə qədər internet sürəti nəzərdə tutulur. Qiymətlərə gəlincə isə xidmətlərdən asılı olaraq xidmətlər internet, internet telefoniya, internet televiziya, internet telefoniya və televiziya xidmətlərindən ibarətdir ki, abunəçilər özləri istədiyi xidməti seçərək 25 manatdan 44 manata qədər qiymət arasında ödəniş edirlər. Abunəçilər yeni xidmətlərə qoşulmaq üçün 170 çağrı mərkəzinə zəng eləyə bilərlər. Daha sonra Xırdalan atı isə gələrək müraciət edib yeni xidmətlərdən yararlana bilərlər və Aztelekom AZ saytı vasitəsilə də qeydiyyatdan keçib müraciət etmək mümkündür. Çok güzel, keyfiyyətli işləyir. Əvvəl sürət biraz az idi kızım. İndi bu artım olandan bəri çok yaxşı, super.